Salamlar dostlar, hər birinizi xoş gördük. Bu gün tərsimizdə biz have had, has had, had had kimi birləşmələr öyrənəcəyik. Siz də bunları əgər eşidəndə və ya görəndə bu dostumuz kimi what sonlu verirsə yer, o zaman gəlin birlikdə öyrənəyik. Əgər hazırsansasa, haydi başladaq. Have felini görən kimi dəyər dostlar, ilk ağlımıza gələn mənalar sahib olmaq, malik olmaq, var, vardır. Elə deyilmi dostlar? Məsələn, have a brother. have a sister, have a car, have time, have a problem. Have aynı zamanda içmek ve yemek da verir değerli dostlar. Yani have fiilinden sonra yemek ve içmeye ait her hansı bir ifade gelirse yemek içmek menasını verecek. Mesela have breakfast, have lunch, have dinner, have a chocolate, have an apple, etc. Aynı zamanda have a cup of tea, have a cup of coffee, have a glass of water, have riches etc. Burada have feili əsas feldir, dostlar. Yəni necə ki go, come, see, sit kimi feillər əsas fel kimi çıxış edir, dostlar. Burada da have feili əsas feldir. Nə dostlar, have feili ilə düzərin bir neçə birləşməyə fikir verək. Have a holiday, have a party, have a picnic, have a good time, have a good journey, have a good trip. Have a look, have a bath have a shower, have a nap, have a siesta, have a nice day. Have to. Bu da bir növ must modal felinin alternatividir. Malı, məli, məni mənasını verir. Burada da gördüyümüz bütün have feillər də əyr dostlar əsas feildir. Have feili qaydasız feildir. Nə deməkdir? Bu birinci forması have, ikinci və üçüncü forması kökdən dəyişərək olur. had, had. Yəni verb 1 have Verb 2 had. Verb 3 olur yine had. Şahslarla işlemesine baka. Have fiilinin present forms. I, you, we, they have. He, she, it has olur dostlar. Past forması ise. I, you, he, she, it, we, they. Hamsında had olur. Yani hiçbir değişliği olmur. Şahsa kemette göre değişme olmur burada. İndiyse bir niçe nümuneye bakak. I have two brothers. Menim iki var. She has a lot of problems. Onun çoklu problemi var. We're having a party tonight. Biz bu akşam ziyafet vereceğiz. They had a great time last week. Onlar kitchen after ağla vakit geçirdiler. He never has breakfast. O hiç vakit seher yemir. You have to go now. Sen indi gitmelisin. He had a shower and went to bed. O, duş aldı və yatmağa getdi. Can I have a look at that book? O kitaba baxa bilərəm. Can I have the menu please? Menyunu ala bilərəm zəhmət olmasa. I'll have a cup of tea please. Mən bir fincan qəhvə içəcəyəm. Have hə feili həm də köməkçi feildir. Bu feil formasından bitmiş zaman formalarını düzəltmək üçün istifadə edirik. Bitmiş zaman formaları, yəni perfect tenses dediyimiz formalardır. Present perfect, past perfect və ya future perfect. Burada esasen present perfect ve past perfect de bahazayı. Düsturuna bakak, Have plus verb three. Yani have feyli kömerti feyli de burada. Üste gel esas feyli üçüncü formada işledeceği. Eğer yadınızdan çıxıbsa verb three ne demedi değerli dostlar? Gelin onlara bahak. Birinci forması mesela see feyli. İkincinde olur so, üçte olur seen. Go, went, gone. Do, did, done. Clean, cleaned, cleaned. Play, played, played. Have, had, had. Burada mavi mavirede gördüklerimiz fiilin üçüncü formasıdır. Present perfectte have, has kümeci fiili üzerine esas fiili burada mavi mavirede yazdığımız fiiller yine üçüncü formada bir fiil gelir. Past perfectte ise kümeci fiilimiz had üstte gel, verb three Yeniden fail üçüncü formada olur. Burada bunun present perfect yoksa past perfect olması dostlar have has veya had faillerine nasladı. Have has biz bilirik ki indiki zamandadı. Had ise kesmiş zamandadı. Ona göre biz buna present perfect, buna ise past perfect deyirik. Ve onların bir de kısa formaları var. Short forms. Have, has, had. Bu şekilde kısalır değerli dostlar. Apostrofla. I have olur. I've. He has olur. He is I had I'd he had olur hid İndi isə gəlin perfect zamanda bir neçə nümunə keçirək. Have has had üstə yer felin 3-cü forması. See felini və have felini götürək. Bu dinləri bizim sözdə qəhrəmanımız have felidir. Buna diqqət edəcəyik. See keçmişdə olur saw, so, 3-cü forması seen. Have olur had, had. Məsələn, present perfectdə nümunələrə baxaq. I have seen him before. Mən evellər onu görmüşəm. 3-cü şəxsdə he has seen him before. O onu evellər görüb. Have hə feili ilə baxaq nümunəyə. I have had breakfast. Mən səhər yeməyi yemişəm. Bunu 3-cü şəxsdə he has had breakfast deməli idi, dər dostlar. O səhər yeməyi yeyib. Burada seen və had feilin 3-cü formasıdır. Yəni əsas felimiz 3-cü formada işlənir. İndi isə past perfect-ə baxaq. I had seen him before. Eyni cümləni keçmişdə yazsaydıq, past perfect-ə yazsaydıq. I had seen him before. Mən əvvəllər onu görmüşdüm. He had seen him before. O əvvəllər onu görmüşdü. I had had breakfast. Mən səhər yeməyini yemişdim. He had had breakfast. O səhər yeməyini yemişdi. Burada yenə də seen və had felinin 3-cü formasıdır. Ümid edirəm kifayət qədər açıqlayıcı oldu, dəyər dostlar. Indice have has üstəgəl həddlə bağlı bir neçə əlavə nümunəyə fikir verək, present yani perfectdə işlənən versiyası. I have had a few problems recently. Son vaxtlar mənim bir neçə problemim olub. She has had three surgeries in the last two months. Ötən 2 ayda onun 3 cərrahi əməliyyatı olub, yəni o 3 cərrahi əməliyyat keçirib. She has had many jobs so far. İndi kimi onun çox işi olub. I've had a headache all night. Bütün gecə başım ağrıyıb, baş ağrım olub. Have you had dinner yet? Artıq şam yeməyini yeməsən? İndi isə past perfect-də işləməsinə fikir verək. Had had. They had had breakfast when I came home. Mən evə gələndə onlar səhər yeməyini yemişdilər. She had had a lot of experience before she started this work. Bu işə başlamadan öncə onun çox təcrübəsi var idi. He was very tired because he had had a busy day. O çox yorğun idi, çünki onun çox məşğul bir günü olmuşdu. Tom told me he had had a serious accident. Tom mənə dedi ki, o ciddi bir qəza keçirib. She couldn't sleep because she had had a coffee. O yata bilmirdi çünki kofe içmişdi. Bəzi dostlarımız ola bilər ki, fikirləşir, mən hardan bilim ki, bu had feilin 3-cü formasıdır yoxsa 2-ci formasıdır? Gəlin onlara nümunələrdə baxaq. Had tək başına işlənibsə feilin 2-ci formasıdır. Məsələn, he had a nap for half an hour. O yarım saat yatdı. Yəni günorta yuxusu aldı. mürgüledi, her neyse. I had a lot of problems last year. Benim keçen il çok problemim oldu. She had a cup of coffee and went to work. O bir fincan kahve içti ve işe gitti. Burada görürsünüz ki, değerli dostlar, had tek başına işlem Yani müptedadan sonra gelip bu fiilin ikinci formasıdır. Past simple da değerli dostlar bu cümleler. Had, had ise past perfect'tir. Mesela After he had had a nap, he felt much better. O, günorta yuxusu yatandan sonra çox daha yaxşı hiss edirdi özünü. He said that he had had a lot of problems last year. O dedi ki, keçən il onun çox problem olub. She had had a cup of coffee before she went to work. İşə getməzdən əvvəl o bir fincan qəhvə içmişdi. Burdakı cümlələrimiz isə past perfect-dədir, dostlar. have hə felini sahib olmaq mənasında işlənməsinə diqqət eləyək. I have a car, mənim bir maşınım var. 3-cü şəxsdə he has a car, onun bir maşını var. Bunu yerinə inkarda işlətsəydik, I don't have a car, mənim maşınım yoxdur. He doesn't have a car, onun maşını yoxdur. Sualda do you have a car, maşının varmı? Does he have a car, onun maşını varmı? Keçmişdə işlətsək, I had a problem, mənim bir problemim var idi. Üçüncü şəxsdə he had a problem. Onun bir problemi var idi. I didn't have a problem. Mənim problemim yox idi. He didn't have a problem. Onun bir problemi yox idi. Did you have a problem? Sənin problemin var idi. Did he have a problem? Onun problemi var idi. Gördüyünüz kimi dəyər dostlar, burada have, has, had sahib olmaq mənasında işlənəndə indiki zamanda have, has, have İnkar formaları do, does, üstte yer notla sualda da do, does kümahçı fiilini istifade etmekle düzelir. Keçmiş zamanda ise inkarını, had'in inkarını, did notla sualını ise did kümahçı fiilinin öne geçmesiyle düzelir. Have got, has got. Have, has'in əslində alternatifi de değerli dostlar. Have got, has got yalnız bir formada işlenir, indiki zamanda işlenir. Burada aslında bir növ perfect forma yaranıp diye have, has... köməkçi feildir. Sualı inkarı da özü ilə düzələr. Çünki burada got feili, get feili, yəni olmaq və yaxud da əldə etmək, almaq kimi mənalar verən get feili get got got 3-cü forması burada işləndiyinə görə perfect forma yaranıb. Və sual da inkar da have has-ən özü ilə düzəlir. Gəlin baxaq nümunələrə. I've got a brother. Mənim bir qardaşım var. He has got a brother. Onun bir qardaşı var. Bunu inkarda I haven't got a brother. Mənim qardaşım yoxdur. He hasn't got a brother. Onun qardaşı yoxdur şəkində işlədə bilərik. Və üçüncüsu isə sual forması. Have you got a brother? Qardaşım varmı? Has he got a brother? Onun qardaşı varmı? Gördünüz kimi dəyər dostlar, burada have has köməkçi fel olduğuna görə, çünki bir perfect forma var ortada, ona görə də inkarda, sualda have has-ın özü də düzəlib, do does did kimi köməkçi fellərə gərək duymayıb. sahip olmak fiilinin bir de perfect işlemesine fikir vereyim. Mesela ümumi olarak böyle bir cümle deyək. I have a nice car. Benim güzel bir maşınım var. Buna ümumi bir sual versək. Mesela desək, do you have a car? Yani senin bir maşının var mı? Ya da senin maşının var. Ve ümumi cevap veririk. Yes, I do. Bad. Burada gördüğümüz gibi present simple ile Ümumi bir sual vermişim ve ümumi bir cevabımız var. Eğer deseydi ne kadar müddet senin maşının var? O zaman bunu biz perfect de demeliydik. How long have you had your car? Ne kadar ki maşınım var? Bunun cevabı da ki perfect olmalıdır. I've had my car for ten years. I've had my car for ten years. Onil ki maşınım var. That's it, my dear friends. Thanks for watching. Don't forget to subscribe, please. Watch it, like it, share it, and please leave a comment. Have a nice day.